Hey o millət, salam. Necəsiz? 250 plus? Valla bu 250 plus da deyəsən mənim alnıma yazılıb axı. Ölkənin bir nömrəli dilçisi, Nəsimi adına institutun direktoru cənab Veysəlli təklif edir ki, Azərbaycan əlifbasından ə, ö, ü hərfləri ləğv olunsun. Bax, buna deyirəm provokasiya. A kişi, professorsan, direktorsan, filşünassan, bilmirsən ki, Azərbaycanda əlifba ilə zarafat olmaz? Axıcı hakimiyyəti bircə dənə apostrofu ləğv elədi, dərhal dalından dəydilər. İndi sən bu qədər hərfi birdən yox eləməyi təklif edirsən. Qorxmursan ki, soruşalar, professor, sən ölkədəki inkişafı niyə görmək istəmirsən? Ə hərfi ha, əlifbanın ən müqəddəs hərfi. Mən hələm şifahi dilimizi demirəm. Ə hərfi olmasa, biz gərək onda ləhcəmizi də dəyişək ki. Postmodernist, alo gəl baba ifadəsini dəyişək köhnə sovet ifadəsinə. A, piristan da. Belə, ə hərfi ləğv olunsa, onda gərək atəti də atat deyək. İndi bu atat şiklər yenə yığışıb, tökülüşüblər Azərbaycana. Mətbuata da deyirlər ki, gəlmişik nəyə? Regionla tanış olmağa. Mənə də yox da. Təsəvvürlə 19 ildir hər yay harası gedirsən, 20 ilin tamamında deyirsən, ay, hər il bura gəlirəm, bir baxım görün buranın adı nədir, öyrənim, tanış olum. Ay, Avropalılar. İndi Allah bilir, bir də gördün 10 ildən sonra Berti Fox da deyəcək ki, mən hələ Azərbaycan futbolu ilə tanış oluram, gözləyin. ATƏT-in Azərbaycan seçkiləri haqda demokratiyaya doğru daha bir addım bəyanatı Şəki folklorunun ər gülməli anekdotlarından biridir. Komediyadılar. Millət, addım və Azərbaycan sözləri hələ qədim vaxtlardan birgə işlədilib. Bu günlərdə İctimai Palatanın iclasında da İsa Qəmbər bir nəhəng fikir səsləndirdi ki... Bu cür hadisələr xalq cəbhəsində, o veteranların yadında o zaman baş verirdi ki, xalq cəbhəsi hakimiyyətin bir addımlığında olurdu. İsa bəy demək istəyir ki, müxalifət hakimiyyətin bir addımlığındadır. İsa bəy, bilirəm sizə sual vermək mənim işim deyil, amma ayıb olmasın, o addım nə boydadır ki elə? Necə deyərlər? Şəqqo şəhayət Azərbaycan. İctimai Palata 2013-cü ilə prezident namizədi axtarır. Vahid namizəd, əsas namizəd, dublyor namizəd ki, birincinin ayağına tikan batsa, onu əvəz eləsin. Amma tələsməyin, mənə 6.000 manat verin, Lüboy namizədinizi prezident edirəm. Nə? Reklam? Okey, millət, reklamdan sonra prezidentlik məsələsinə qaydaram. Gülürsən! Oxuya! Hərəkət kəsi var ha! Hələ ona baxma, oxuya nə? Hərəkətini kəs deyirəm sənə! Ona mən sənə demirəm, oxuya! Oxu zalı, Azadlıq Radiosunun ədəbiyyat portalı. Oxu zalı, ha, yox bir idman zalı. Hə, millət, prezidentlik məsələsi. Deməli, prezidentlik haqq hesabı belədir də. Bakıda Four Seasons otelinin qırmızı bantikini kəsdilər. Mübarək olsun. Məlum oldu ki, bu oteldə... 2 prezident otağımız var. Əlqərəz, 2013-cü ilin nəyini gözləyirsiniz? Prezident maşın təkəri zat deyir ki, hər gün dəyişəsiz. Həm də lap Peyğəmbərin özünü gətirsən, MSK-nın filtrindən keçən deyil. O ki, qaldı Pənah Hüseynov ya Həsən Kərimov. Ondansa adama 6.000 atışın, sizə 2 dənə prezident otağı düzəldim, Hotel Four Seasons-da. Necə deyərlər, şirkət süpürgə toxumur. NATO'nun adı gələndə hamının dizləri titrəyir. Fikirləşirsən ki, mən NATO'nun şefi olsaydım, Lüboy ölkəyə qapını təpiklə açıb girərdim. İstənilən ölkəyə ha, amma Azərbaycana yox. Tiflisdə və Yerevanda jurnalistlərin qarşısında at oynadan Rasmussen müəllim Bakıda gizlənməyə bulvar axtarırdı. Bakı yaxşı şəhərdir. Vallahi hər ay gələrdim. Amma bu baş əymə məsələsi biraz qəlizdir də. O deyil, Morningstar müəllim getdi, bircə santimetr başını tərpətdi, az qaldı dünyanı dağıdalar. İndi mən də çıxdım bu formada ki, ilişməsinlər mənə. Yəqin ki, məni bu görkəmdə baş əyməyə aparmazlar da. Hə, düz demirəm? Bu da sənə NATO. Rasmussen müəllimdən soruşanda ki, bəs Azərbaycanda insan haqları, demokratiya nə desə yaxşıdır? Başımıza hava gəlir. Mən ancaq top tüfəng işinə baxıram. Oğlum niyə inadın ola? Bax ki 2000 manatlıq iş və xərci var bunun, ne? Qardaş, xiddə kimi borcun içindəyəm. Mən bu 2000 manatlardan tapdım. Mən bilmirəm, pulu ver. Bırak, vallahi yetim uşağım. Mən 2000 manatlardan tapdım. Get 2 dənə kafe gətir. 200 manatdan artığına gözüm çatmır. Bırak, pulcad lazım deyil, avtofan ver mənə.
Ala, üstəlik maşını da verirəm sənə. Hə, bir də qonşuluqdakı zəngilər restoranı bizim olsun. Başınız xarab olub, mən ancaq kofe işinə baxıram. İran hökuməti Azərbaycan ədəbi ictimaiyyətinin gözünü çox da intizarda qoymadı. 4 ayda həbsdə saxladığı Azərbaycan şairlərini azadlığa buraxdı. İran deyir Allahın adı ilə. Şairlər başqa ad çəkirlər. Azərbaycan prezidentinə xüsusi minnətdarlığımızı bildiririk. Çox sağ olsun cənab İlham Əliyevə. Prezidentimiz cənab İlham Əliyevə dərin təşəkkürümüzü bildiririk. Belə çıxır ki, İran ancaq nüvə fizikasına deyil, ümumbəşəri dəyərlərə də biganə qalmır. Məsələn, kino. Tatarstanda keçən film festivalındakı bu İran diplomatına baxın. Modern və mədəni. Deyən prodüser saxla bu kadrı, saxla, geri fırlat, tupa geri, biraz da. Aha, burada. Buyurun, bu da İran diplomatının müşayiəti. Necədir, hə? Allah məni öldürsün. Azərbaycan prezidenti olmaq o qədər də asan iş deyil. Səni hər yerdə tənqid edirlər. Mətbuat, müxalifət, Avropa Birliyi, QHT-lər, qarpız. İndiyədək bütün bu təzyiqlərə sinə gələn İlham Əliyevin ancaq bir silahı olub. Xalqın məhəbbəti. Sən ülfətlə, məhəbbətlə dağılmışsan qoşağır. Seyçək arzuların toxunmasın daşağır. Amma son vaxtlar deyəsən bu silah da bəs eləmir. Məcbursan. Bu səhnəni görəndən sonra Azərbaycan zəhmətkeşlərinin partiyaya axını başladı. Hamı belə lider olan partiyaya daxil olmaq istəyir. Onları isə orada nə gözləyir? Gəlin baxaq. Dərgahov, deməli partiya keçmək istəyirsən? Hə. Yaxşı, deyək ki, sabah partiya sənə deyədə arağı, siqareti tərgidəsən? Partiya deyirsə, yəqin lazımdır da, tərgizərəm. Bəs birdən partiya tələb eləsə ki, bazlıq da eləmə, onda necə? Partiyada onun xətrinə heç arvadlara da baxmaram. Yaxşı, belə bir sual. Birdən sabah sənə dedik ki, Ulu Öndər yolunda canından keç. Verərsən həyatını qurban? Əlbəttə verərəm. Tüpürüm belə həyata ki, içmək də olmaz, çəkmək də. Nəsə, bu partiya əslində elə mənim kimidir. Üstü yaşıl, içi qırmızı. Salamat qalın. Unutmayın ha, 250 qarpız, 250 plus verilişi sizi deyib gəlib.